Salamlar hər kəsə, nəhayət ki, uzun bir fasilədən sonra video çəkdim. Video çəkməmənin səbəbi biraz həvəssizlik, yorğunluq və s. qışdan çıxma periodu, belə deyək. Ümid edirəm ki, bu video ilə nəhayət davamlı olaraq qayıdaram. Bildiyiniz kimi, artıq yaz fəslidir və bu videoda mən sizə yaz fəslində istifadə edə biləcək yüngül, açıq tonlarda soft bir makyaj elədim. Və əslində bu makyaj videosu öyrədici və s. böyük bir şeylər qatmayacaq sizə. Sadəcə olaraq təbii makyajda nələri vurğulamaq lazımdır, onu sizə göstərməyə çalışdım. Və təbii makyajda hansı rənglər, hansı məhsullardan istifadə edə bilərsiniz, onları göstərməyə çalışdım. Ümid edirəm ki, bəyənəcəksiniz və yararlanacaqsınız. Bəyənsəniz, like düyməsini sıxmağı unutmursunuz əlbəttə ki. Əsas bir şey qeyd edim ki, məhsulların adları videonun altında mütləq qeyd olunacaq. Nömrələri, adları və s. Bu qədər. Hələlik növbəti videoda görüşən edək. Başlayaq. İlk öncə baza olaraq Nars-dan bu məhsulu istifadə edirəm. Max Strobe kimi təsir göstərir və üzə yüngül parlaqlıq verir. Üzümdəki xırda qüsurları örtmək üçün isə belə bir konsiller paletindən istifadə edirəm. Qızartıları yaşıl rənglə deməli, neytrallaşdırıram. Gözümün altına isə çəhrayı tonlarında açıq bir rəngdən istifadə edirəm. Konsiller olaraq isə Essence-dən bu mus şəklində olan konsillerdən istifadə edirəm. Doğrudan da yay üçün çox yüngül konsillerdir və asanlıqla gözün altına yayılır. Gözün altına tətbiq edirəm və həmçinin yaşıl rəngi neytrallaşdırıram. Tonal krem olaraq isə Benefit-dən Hello Flawless adlı tonal kremi istifadə edirəm. İlk istifadədən razı qaldım, lakin daha dərin fikirlərimi, dəqiq fikirlərimi sizə növbəti videolarda paylaşacağım. Lakin ilk izlənim olaraq örtücülüyü ortadır, orta yaxşı deyərdim hətta və dəriyə sağlam parlaqlıq verir. Tonal kremin və konsillerin gözün üzərində, göz qapağının üzərində yığılmaması üçün mütləq kirşanlayın. Bronzer olaraq isə həmişə istifadə etdiyim Bahama Mama-dan istifadə edirəm. Bronzeri yanağımın üst hissəsinə, alın və çənə hissəsinə tətbiq edəcəm. Belə etdikdə üz daha canlı və dincəlmiş görünür. Highlighter olaraq isə Benefit-dən Stick Highlighter istifadə edirəm. Creamy-dir və çox yaxşıdır. Həmçinin qeyd etməliyəm ki, bunu tətbiq etdikdən sonra mütləq əlinizlə yayın, çünki dəridə iz buraxa bilir və süni görüntü yarada bilir. Əlinizlə kənarlarını yayın ki, təbii görüntü olsun. Ənlik olaraq Nars-dan istifadə edirəm. Bu rəng çəhrayı ilə qızılı rəngin qarışığıdır. Bu qarışım şaftalı bir rəng effekti yaradır. Burada highlighterımın necə gözəl göründüyünü görə bilərsiniz. Çox razı qalmışam bu highlighterdan. Gözümün içərinə isə deməli, krem rəngi qələm tətbiq edirəm ki, gözlərim daha iri və aydın görünsün. Maskara gözümə çox tətbiq etməyəcəm, çox yüngül şəkildə tətbiq edəcəm, çünki təbii görüntü istəyirəm alınsın ən sonda. Qaşlarıma uzun müddətdir heç bir məhsul istifadə etmirəm, təbii qoyuram qalsın. Daha sonra isə gözlərimin ucuna isə Kiko-dan bu göz kölgəsini tətbiq edirəm ki, bir xırda şıltı yaratsın. Dodaq boyası olaraq isə Victoria's Secret-dən bu çəhrayı rəngdə dodaq parladıcısı, həm də lip plumper-dir. Bundan istifadə edirəm, çünki rəngi həm də xoşuma gəlir.
Bu qədər. Ümid edirəm ki, bəyəndiniz. Bəyənsəniz like düyməsini sıxmağı unutmayın. Hələlik növbəti videolara dək.